Şərait qəhrəmanlar yaradır, qəhrəmanlar isə tarix yazır. Vətən sevgisi ilə tariximizin səhifəsində şərəfli yer tutan Mübariz İbrahimov kimi. Gəncliyini vətənə fəda edən qəhrəmanımızın bugün 33-cü doğum günüdür. Ruhun şad olsun. Bugün vətənə qovuşmaq üçün yorulmadan maniyələri heçliyə çevirən, torpağına sığınan, səngəri isti yuva bilən, canını vətən eşqi ilə bəsləyən qəhrəmanın günüdür. Bugün tarixin gördüyü ən mübariz döyüşçünün günüdür. Canım atam və anam, məndən sarı darıxmayın. İnşallah cənnətdə görüşəcəyik. Mənim üçün bol-bol dualar edin. Vətənin dar günündə ürəyim dözmür. Allaha xatir bunu etməliyəm. Bəlkə ürəyim sərinlik tapa. Şəhid olsam ağlamayın. Əksinə, sevinin ki, o mərtəbəyə yüksəldim. Vətən sağ olsun, haqqınızı halal edin. 22 yaşında yazmışdı bu məktubu. Elə məktubundan sonra şəhidliyə doğru uzun, çətin və tək başına yola çıxdı. 2010-cu ilin 18 iyununda gecə saat 23:30 radələrində 1 kilometrlik minalanmış sahəni keçdi. Düşmənin çox sayda əskər və zabitini məhv etdi. 5 saat onlarla təkbətək döyüşdü. Səhər saatlarında qeyri-bərabər döyüşdə qəhrəmancasına şəhid oldu. Mübarizin dirisindən vahiməyə düşən düşmən öldükdən sonra da onu əl-qolu bağlı saxladı. Düz 141 gün sonra gəncliyini qurban verdiyi ana torpağına gətirildi. Vətənin azadlığı üçün qurban lazımdırsa biri mənəm dedi. Mübariz dillərdə dastana döndü. Nəinki Azərbaycanda, ölkəmizin sərhədlərindən kənarda da. Mahnılarda, filmlərdə qəhrəman döyüşçü kimi nümunə oldu. Bir sabah komutanları Mübarizin babasını aradı. Oğullarının firar etdiyini düşünüyorlardı. Firar mı etmiş? Mübarizin babası dedi ki, eğer oğlum orada değilse sınıra, düşmanın olduğu tarafa bakın. Mutlaka oraya gitmiştir. Öyle de çıktı. Mübariz o gece tek başına bir Ermeni sınır karakolunu bastı. Cephaneliği ele geçirdi ve oradaki silahlarla sabaha kadar savaştı. Sevinirik ki bütün şehitlerimizin, verdiğimiz şehitlerimizin, o cümleden Mübariz'in kanı yerde kalmadı. Ve eminim ki şehitlerimizin ruhu şaddı. Şükür Allah'ın büyük gücüne onların kanları yerde kalmadı. İki doğulanlarımız var idi, var olacaq da. Oldu da, o yiğitlər ki, qələbə yolları Mübariz adından keçdi. Bugün isə Mübariz İbrahimovun 33-cü doğum günüdür. Artıq səni təbrik etmək üçün bir zəfərimiz var. Doğum günü mübarək, tariximizin Mübariz səhifəsi. Aynur Əliyeva, Samir Qurbanov, İsa İsayev, ARB Xəbər.